ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، Allah Teala'ya hem senalar tariflerine başlıyor. Rabbimizi hakkıyla, lazımınca, layıkınca tarifleyebilmelik. Allah Teala öz özünü tariflediği kimidir. Yani Allah Teala'nın bahşedildiği nimetlere göre üzerimize düşen yani vacibler var. Yani nimetin vacibi odur ki onu şükürle karşılamaktır. Eğer nimetler şükürle karşılanarsa yani o nimetin bereketli olmasına, hayırlı olmasına, devamlı olmasına sebeptir. Yok, eğer nimet şükürle karşılanmazsa onda o nimet aradan kalkır. Nimet aradan kalkır, tedricen gelir. Çünkü Allah Teala buyur ki لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ. Eğer şükretseniz yani size olan nimetimi artırırım. Eğer küfretseniz azabın bir o kadar da şiddetlidir. Demeli, şükür nimetleri koruyan, nimetleri saklayan sayılır. Ve hemçinin olmayan nimetleri de getirir. Yani şükür sayesinde yani mevcut olan nimetler korunur ve insanda olmayan nimetlerin de gelmesine sebep olur. Ama nankörlük ise ve insanın nimeti değerlendirmemesi ise nimetlerin itmesine sebeptir. Nimetler de sözsüz ki çoktur. وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنْ اللّٰهِ. Size verilen her bir nimet Allah'tandır. Her bir nimet. Ve nimetlerin içerisinde de en uca, en azametli nimet hidayet nimetidir. Yani insanın tövhide müvaffak olması, şeriki olmayan Allah'a ibadet etmesidir. En büyüğü. Sonra diğer dinin yollarına hidayet olması sözsüz ki en büyük nimet sayılır. Yani dünyada buna beraber nimet yoktur. Yani çok vakit nimetler deyilende insanlar ancak yemek, içmek, yani ruzi böyle şeyler fikrine gelir. Ama görürsen ki bu unutulur. Ama bilmek lazımdır ki yani en büyük ihtiyaç olan nimet, en azametli nimet hidayet nimetidir. Yani çünkü insan hidayet nimeti sayesinde hem dünyada ucalır ve hemçinin ahiretini kazanır. Eğer insan hidayetten mahrum olarsa dünyanı da itirir, ahiretini de itirir. Nece ki İbn-i Kayyim Rahimahullah buyurur ki innel ebrare lefî ne'im. Allah Teala buyurur ki ebrarlar nimetler içerisindedir. Yani ebrarlar, müminler ne kadar dünyada sıkıntı içerisinde olsalar onlar nimet içerisindedir. Yani hoşbaktırlar, kalpleri rahattır. Ama facirler ise onlar için dünya ne kadar geniş olsa bile, ruzileri zahiren bakanda bol olsa bile onlar da cehennemdedirler. Yani dahilen cehennem. Zahiren bakırsan ki her cennet gibi görsenir. Konfort yaşayış ama insanın dahili yani cehennemdir. Ona göre yani bu nimeti insan gerek değerlendirsin ve bu nimetten yani azı dişleriyle mühkem yapışsın. Eğer değerlendirmese nece ki başka nimetler insandan alındığı kimi yani bu nimet de yani bizden alınır. Bazen de insan yani farkına varmış. Yani bazen insan düşünür ki mesela günahlara göre müsibetler gelir. Yani müsibetler ise zahiren görsem bir de öyle fikirleşir ki günaha göre müsibet gelmelidirse yani bu kadar günahlarımız var ama bir müsibet yoktur. Yani öyle fikirleşir ki müsibet deyende neyse uçmalı, dağılmalı.
yanmalı hadiseler olmalıdır. Ona göre şeyhlerden biri ve sual verilerinde deyir ki yani insanın yani gece namazına durabilmemesi veyahut ibadetlere müvaffak olabilmemesi, zikirlere müvaffak olabilmemesi, Kur'an'ı okumaması demeye geldiği musibet değil mi? Yani insan fikirleşir, musibet neyse belanın gelmesi de onun ailesine, evladına veya yani bu öyle en büyük öyle odur ki insanın ondan mahrum olması, yani hayırlardan mahrum olması, yani müvaffak olabilmemesi özü öyle musibet sayılır. Yani ona göre insan bunu anlamalıdır ki yani bu boştan gelmir. Çünkü insanın bu hidayeti değerlendirmemesi, yani sehlenkarlık etmesi, günahlara yol vermesi insanda olan bu hayırların ondan alınması demek. Çünkü Allah-u Teala'nın kula olan yani en büyük nimeti onu kulluğa müvaffak eləməsidir. Yani özüne yakınlaştırmasıdır. Ve Allah-u Teala yani yardımını kestiği zaman yani insan uzaklaşır. İnsan hayırlardan mahrum olur. Ona göre sələflərdən biri deyir ki yani Allah Teala'nın yani kulundan üz çevirmesi yani onun özüne ait olmayan işlerle meşgul olması ve böyle diye yani özüne ait olmayan işlerle meşgul olması yani Allah Teala'nın kulundan üz çevirmesinin alameti sayılır. Yani yoksa insan öyle işlerle meşgul olur ki o işler ona fayda getirmiş. Veyahut da özüne ait olan işler değil. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem derdi ki min husni islami mar'i terku ma la ya'ni. Yani Müslümanın İslam'ının yani insanın bir İslam'ının güzelliğindendir ki özüne ait olmayan şeyleri terk edemez. Özüne ait olmuyor. Diyorsan insan bazen ile şeylerle meşgul olur. Hemen işler ona ne dünyasına hayır getirir ne de ahiretine hayır getirir. Öyle bir ki bu ne sayılır? Mahrumiyet sayılır. Yani Allah-u Teala terk ettiği zaman artık insan başını itirir. Nefsiyle başlı başına kalır. Ve nefsiyle başlı başına kaldığı zaman insan bilmir artık hayır ardadır. Hayırı görebilmir. Ve bilmir zarar hardadır. Zarar içerisinde olur. Zarara düşür. Ona göre İbn-i Kayyim Rahimahullah diyor ki et-tevfik yani müvaffakiyet nedir? Müvaffakiyet Allah Teala'nın bir kulunu nefsiyle başlı başına bırakmamasıdır. Ama diyeyim mehrumiyet nedir? Huzlan, huzlan mehrumiyet Allah Teala'nın bir kulunu nefsiyle başlı başına bırakmasıdır. Ne bak ki insan nefsiyle başlı başına kalır, görürsen ki insan bilmir neydir. Alimlerden biri deyir ki, eğer bir insanın ağlını bilmek istiyorsansa, ağlı ne yerdedir? Deyir, bak deyir, o insan vaxtını hara sərf edir. Yani bir insan ağlı olup olmadığını ayırt etmek istiyorsan bak bir insan vaxtını hara sərf edilir ve diliyle ne danışır? Demek insanın vaxtını idare etmesi, düzgün idare etmesi ve hemçin dilini yaxşı işlere yöneltmesi onun ağıllı olmasının göstericisidir. Yok, eğer insan bu cür əzəmətli nimeti yani boş-boş, zay şeylere keçirirsen yani deməli çıxır ki insanın ağlı yoxdur. Ağlında problem var. Görürsün ki ne kadar yani insan telefona, WhatsApp'ına, obrusuna, burusuna ne kadar vaxt ayırır. Halbuki Kur'an'dan bir ayet öğrenseydi devamlı olarak ne kadar hayırlar kazanardı. İnsan bir güne bir ayet öğrenirse
O niyetliyle hafız olur. Bir buna değilsen uzun görmedi. Öyle böyle de gör, ne kadar zayi geçen bir vaktim vardı. Ama bir ayet öğrenmekle. İki ayet öğrenmekle 8 yıl. İki ayet öğrenmekle 8 ile hafız olur. 3 ayet öğrenmekle 3 ile. 3 ile. 4 ile. 3 ayet. Yani gör, yani insan derk eləmir de sonra deyip peşman olacak. Ki ne kadar deyip vaxtını zayi edeyim. Ayşe radiyallahu anhanın yanına gel soruşurlar ki cennetin dereceleri ne kadardı? Cennetin dereceleri ne kadardı? Deyir ki cennetin dereceleri Kur'an'ın ayelerini sahip eder. Çünkü hadiste gelir ki kıyamet günü deyilecektir ki irqa varqa iqra varqa oxu ve qalx. En ahri de en ahrıncı derecen en ahrıncı okuduğun ayelerdir. Görünce fayda çıkarıp demeli Kur'an'ın cennetin dereceleri Kur'an'ın ayelerini sahip eder. En ahrıncı derece, en ahrıncı okuduğun ayetidir. Çünkü insan bunları kıyamet günü görende artık pişman olur, sonra da o pişmançılık fayda verir. Yani ona göre insanın yani ora ayırdığı vakt, buradan apardığı vakt. Yani gör ne kadar yani insan bu şeylere vakt aparır, vakt ayırır. Ve ona göre qətiyyətlə başlamalıdır, qətiyyətlə. Sənim sənə az qalır Ramazana. Ramazanda da yaxşı faydalanmaq istəyirsə, yəni indidən yəni oxumağa başlamaq, indidən əzbər, qarşına məqsəd qoymaq. Məsələn, bir qadın olub 60 yaşında hələ Quranın məxrəclərini öyrənməyə başlamaq, hərflər, məxrəclər, 80 yaşında hafiz olub. 60 yaş. Yəni deməli, yəni gec deyil də, insan bu cür yəni qarşısına məqsəd qoyarsa, yani ve hepsinin sadiqlik olarsa, davamiyet olarsa inşallah mümkündür. Ve bir de ki insan ne kadar bunu okuyor, tekrarlayır, hamısı savabdır da. Gör her harfde 10 savabdan yani ne kadar kazanır. Hepsinin yani alimler Kur'an'ın tez unutulmasının faydalarını getirir. İkinci hadiste de geldi insan. Kur'an yani o bağlanmış dəvə kimi, açılanınca qaçdığı kimi və həmçində insanın zihnindən tez qaçır da təkrarlanmadı o zaman. Deməli, onun da bir faydalarını olur. Əgər bilsən, insan Quranı əzbərləyib unutmasaydı, Quranı açmazdı. Bir dəfə əzbərlədim, qoydum qıra. Deməli, unutmağın faydalarını olur ki, yəni sən daima Quranla olasan deyə. Yani ona göre deyir ki, yani senin o tekrarlanmağın, senin o yorulmağın boşa gitmir. Hamısı senin için xeyir. Ona göre o bir hadiste gelir, fitneler zamanını soruşurlar ki, məxrəc nədir fitnelerden? Peygamber sallallahu aleyhi ve sellem kitabullah, Allah'ın kitabıdır. Məxrəc fitnələrdən çıxış yolu Allah'ın kitabıdır. Baxırsan, insan Allah'ın kitabına yönəlməsi, maraqlanması nəyə səbəbdir? Qoruma səbəbdir. Görürsən, insan yönəlib, onunla məşğuldur. Amma görürsən ki, ətrafda fitnələr dalğalanır, fitnələr qaynır. Amma bundan yan keçir. O, Quranla məşğul olduğu üçün o orada keçirir ama bu iş ondan etkilerde de haber yok. Ve o kadar yani ne var? Yani bu cür bereketler var, hayırlar var. Yani görsen ki yani artık şeyler yani bizim artık şeylerle meşhur olmak. İnsan özü fikirlersin. Yani benim vaktim hara gidir. Yani gündelik bu kadar vaxta bu kadar
WhatsApp, ora bura. Ama insan məqsəd qoyandan sonra sən öyrəndi, sən yol gedirsən orada maşından da. Sən ağzını tutan yoxdur ki. Yəni təkrarlayırsan, oxuyursan, bilən. Yəni görsən o gündəlik olarsa, yəni artıq bir qaydaya düşə bilər və müəyyən vaxtdan sonra inşallah yəni insan deyə ona alışır. Və nə qədər yəni həm artıq söhbətlərdən, artıq danışıqlardan yəni uzaq olmuş olur. Və bu eyni zamanda da gör nə qədər deyim sən deyir WhatsApp-da qalmışsan, cəmaat yəni ötüb keçir. Ona görə deyir ki, yəni yəni insan çalışmalıdır ki, bu hidayətə gələndən sonra yəni hidayət karvanının da yəni önündə gedənlərdən olsun da bu karvanda. Ya bir de var deyir, sən də gəlirsən, başqası da gəlir. Sən orada idin, indi sən qalmışsan burada, səndən sonra gələnlər deyir, səni keçib gedirlər. Yəni insan nəyə çalışmalıdır ki, yəni başqa işdə problem yoxdur, dünyəvi işlərdə, qoy keçsinlər. Yəni bu işdə deyir, çalış səni keçməsinlər. Yəni bu ahirət işlərində, yəni bu karvanın, məsələn insan var, gəlir müəyyən vaxt sonra, onu tərk edir. İnsan var bu yolu yadiyə kim gedir. İnsan da var yəni çalışaraq davamlı şəkildə sona qədər yəni davam etdirənlərdən olur. Yəni ona görə yəni insan baxsın, yəni vaxtını hara keçirir. Deməli gör nə qədər təhlükəlidir. Deməli insan baxmalıdır ki mən yəni Allah Taala tərk edib yoxsa yox. Allah Taala üz çevirib yəni insan görəndə ki məsələn mənasız hələ mənasız şeylərdən, faydasız şeylərlə onun məşğul olması, yəni Allah Taala'nın qulundan üz çevirməsini əlaməti sayılırsa, onda görə günahlar içərisində keçiriksə, halımız nədir? Görsən, ondan sonra insan hər bir şeydə də xeyirdən məhrumdur. Bir hədisdə görsəncə maraqlıdır. Gəlir ki, insan minyə minəndə minyə minəndə. Yəni Allah zikretməsə şeytan deyər ki, təğənnə, mahnı oxu. Minyə minə güfür. Görəndə ki, məsələn, bu mahnı oxuyan deyil, ona deyər ki, təmənnə, arzul, arzular. Yəni, arzular içərisində ol. Həqiqətən bu arzular, bilə gəlsən, uzun yolda, 200-300 kilometr 100 heç nədə fikirlərdəsən, xəyallarınızdır. Halbuki məsələn 100 kilometrə insan nə qədər Quranı təkrarlaya bilər və yaxud da Allahı zikredə bilər. Demə, haradan gəlir? Demə, şeytan deyir ki, birinci mahnı oxu. Yəni, bu mahnın, mahnı əhli deyilsə, deyəndə deyil, təmənnə, xülyalar. Və zəhəz mənası, bir var faydalı şey fikirləşər. Bir də var ki, yəni mənasız xülyalar fikirləşər, amma bu boyda yəni yol boş-boşuna keçmiş olur. Yəni ona görə yəni baxırsan ki, həqiqətən yəni ömür qısadır. Baxın, filan kəs getdi. Filan kəs getdi. Baxsan, insan öz həm yaşadlarından belə nə qədər gedənlər var. Qəribədir. Yəni insan onlara yaraşdırır, özünə yaraşdırmır ölməyi. Halbuki yəni bir gün bizə də gələcək də. Yəni, ona görə insan ciddi şəkildə düşünməli və ayılmalı, qəflət yuxusundan. Yəni, faydalı gəlir. Elədir ki, fayda olanda da sonra dalınca faydalar gəlir. Ondan sonra başqa fayda gəlir. Amma günah da elədir ki, günah günaha gətirir. Ondan sonra başqa günah gəlir. Sonra adiləşir. Həm günahda, həm də itaətdə. Görürsən, insan o qədər öyrəşir ki, sonra onu tərk etmək ona ağır gəlir. Məsələn, insan var, İbn-i Qayyim Rahimullah gətirir ki, günaha o qədər öyrəşir, sonra günahda ləzzət yoxdur, ləzzətə görə yox. O günahdan ayrılanda ağrı verdiyi üçün günaha gedir. Yəni, bir insan günaha gedir, günahda ləzzət tapdı. Heç günahda üçün ləzzət qalmır, yoxdur heç bir ləzzət. Sonra baxırsan ki, bunun müqayisə edəndə narkomaniyada, narkotikdə. Necədir? Görsən, birinci olursa ki, ləzzət, sonra görsən ki, ləzzətə görə vurmurlar ki, ağrından çıxmaq üçün. Və həmçinin digər günahları da deyələdir ki, yəni birinci ləzzət olursa, sonra ləzzət zatı olmur.
Sadece ayrılmak ona ağrı verdiği için, terk eden de ağrı onu günaha gider. Ve hem içinde ibadet. Görürsen insan bir yani ibadete ile öyleşir ki onu eylemeyen de ona ağrı verir. Demek insan hem bu taraftan hem bu taraftan. Ona göre insan bir yakışı tarafa yönelmelidir ki onu terk etmek ona bir şey itirenler kim gelsin. Yani bu cür yani çalışmakla yani müvaffak olmak olur. Sadece ne lazımdır? Adım ve seyler ve niyetin de doğru olması, saf olarsa, sadık olarsa, necek Peygamber sallallahu aleyhi ve sellem buyurur, uslu billah yasluka. Yani sen Allah'la sadık ol ki Allah da seninle sadık olsun. Demek o sadiklik müvaffakiyete sebeptir. İnşallah çalışmakla, adım atmakla ve hemşin devamlı Allah-u Teala'dan yardım istemek, onu unutmamalıyız. Çünkü müvaffak eden Allah Teala'dır. İyyâke na'budu ve iyyâke nestaîn ihdinâ s-sırâta'l-müstakîm diyor ki ben duaları fikirleştim. Ve dualar içerisinde de en menfaatli, en faydalı duanı Allah'ın razı kaldığı işler için Allah'tan yardım istemekte taptım. Gördüm. Demek dualar çoktu da. Dualar içerisinde en faydalı dua yani Allah'ın razı kaldığı işler için Allah'tan yardım istemek. Yani o birler icazelidir. Ama en esası Allah'ın razı kaldığı işler için yardım istemek. Ve bunu da Fatiha suresine taktım. Ve sonra geldik Peygamber sallallahu aleyhi ve sellem Muaz radıyallahu anh'a der ki o sevimli sahabesine Vallahi ya Muaz inni le uhibbu ey Muaz Allah'a and olsun ki ben seni seviyorum. Ve la tede'anne dubura kulli salatin en tekul Allahümme a'inni ala zikrike ve şükrike ve husni ibadetik. De namazın sonunda bu duanı demeyi unutma. Bu duanı terk eleme. Allahümme a'inni Allahum mene yardım et. Ala zikrike seni zikretme için. Ve şükrike sana şükretme için. Ve husni ibadeti ve gözden ibadet etme için. De fikir verildi burada yardım neden ötürü istenildi? Zikirden ötürü. Neden ötürü istenildi? Şükürden ötürü. Neden ötürü istenildi? Güzel ibadet. Hamısı ne ibadet? Kire, yani Peygamber Efendimiz öğrettiği yani duanın özünde de yardım hamısı işlerden ötürü istenilir? İbadet. Hamısı ibadetten ötürü. Fikir ver, yani Allah'ın yardımı olmalı ki zikreleme için. Yani Allah'ın yardım ettiği kimse zikrediyor. Allah'ın yardım ettiği insan şükrediyor. Böyle bu kanda Allah'a ham bir nimet verir de. O milyonların içerisinde göre ne kadar azdır şükredenler. Ve kalinu min ibadiyye şekur. Yani şükreden bendeler mazdır. Yani Allah'tan yardım gelmeli insan müvaffak olsun şükre. Ve hemçin güzel ibadet o da nedir? İhlas ve sünnedir. Yani ibadetin de güzel olması için de ihlasa müvaffak olmak ve sünneye müvaffak olmak. Mesela bunu da istiyorsan ki yani ben güzel ibadetin müvaffak eder. Yani olabilir ibadet olsa eğer ihlas yoksa güzel sayılmır. Ya da ibadet var sünne yoksa yine güzel ibadet sayılmır. Demek ona göre insan daima yani yardım istemeli ibadetten ötürü olsa zikirden şükürden ve güzel ibadetten ötürü yani ibadeti güzel olsun. Çünkü insanların da güzel görmesi onu güzelleştirir. Olabilir zahiren güzeldi ama orada ihlas yoksa o ibadet aslında yani güzel ibadet sayılmır. Ve ona göre yani devamlı şekilde insanın yardım istemesi ve çalışması, adım atması inşallah hayırlara müvaffak olmağa sebepdir. Ve hususen de yani karşıda bu cür aylar gelende insan konkret hazırlaşmalıdır. Yani bunu da öpürmek üstelik yani daha büyük bedbəxtlik sayılır. Mesela bunlar elbette ki ticaretdir. Ticaret mevzusu. Sezonlu da ticaretçiler yaxşı bilir ha. Ticaretçiler yaxşı bilir, sezon var, ticaret sezonu. Görürsün, o sezondan ötürü evvelden hazırlaşır, yığırlar malı, bilir ki bu sezonda hansı mal daha yaxşı gelir, onu evvelden alıp yığırlar, saxlayırlar ve o sezon gelene satırlar. Eğer bu ticaretçi bunu alıp yığmasa, sezon gelene geçse mallanacak, artık kaydanda sezon çıkacak, faydası olmayacak. Ve hem içinde bu Ramazan ayında bu bir sezondu. Hansı sezondur? Yani Rabbi ile ticaret etmek için bir mevsimdir. Yani onun için ne lazımdır? Yani hazırlık. Kur'an okumak ve diğer emellere hazırlık olmalıdır ki
yani o mövsümde daha yaxşı kazanç elde edebilirsin. Yani ona göre yani bazen insanın istemesi ama çalışmaması onun məhrum olmasına səbəb. Yani istemek kifayet eləmir. Buraya bak, hamı istəyir. Ama çalışmamak, yani tembellik düğününü açmamak məhrumiyyətə səbəb olur. Çünkü Allah Teala buyur ki, "Vələ varadur xuruca lə'əddü ləhu öddətən." Eğer onlar həqiqətən döyüşə çıxmaq istəsəydilər, onun hazırlığını görərdilər. Onun hazırlığını görərdilər. Demek hazırlığını görmədikləri üçün ne oldu? Məhrum oldular. "Vələ varadur xuruca lə'əddü ləhu öddətən vələkin kərihəllahum bi'əthəm." Lakin onların hərəkəti Allah xoş gəlmədi. Fəsəbbatavun, onlara tembellik verdi. Ve qeyle qudu ma'al qa'ili, ve deyildi ki oturanlarla bir oturun. İbn-i Hüseyin Rahimahullah deyir ki bu cihat hakkında olsa da bütün hayır əməllere aiddir. Demek insan yani onun öz hazırlığını görmürse, eğer sen bir hayır əmələ müvaffaq olmursansa deyir, qorx ki bu ayet sənə aid olsun, sənə deyir tembellik çöksün. Sənin deyir hərəkətin Allah'a hoş gəlmədiyi üçün sənə tembellik verilsin. Yani ola bilmez. Bazen özünü insan hissedir. İsteyirsen alınmış. İsteyirsen böyle. İsteyirsen de o yaxşı əməl sahiblerinden olarsa ama müvaffaq olabilir. Demek ki səbəb nədir? Onun düzgün köklü müalicə lazımdır. Səbəb odur ki hazırlığın olmamasıdır. Hazırlaşmaması insanın. Əvvəlcədən hazırlığını görməməsi. Demek bu cür məhrumiyyət səbəb olur. Allah korusun. Ona göre xeyirli işlerde insan tələsməsi. Hatta Musa aleyhisselam. Musa aleyhisselam Allah'la danışmağa gedəndə hamdan qabaqda getdi. Allah Teala buyurur ki: "Vəma əcələtə an qəvmikə ya Musa." Ey Musa, səni qövmündən tələsik salan ne oldu? Qövmü arxada gəlir. Səni tez gətirən nədir? Səbəb nədir? Deyir: "Qala hum ulay ala ahli wa ajiltu ilayka rabbi litarda." Onlar mənim arxamda gəlirlər, arxadadılar. Amma mən deyə sənə tələsərək gəldim ki, sən razı qalasan. Deməli, tələsmək, yəni təmkinli olmaq xeyirdir bütün işlərdə, ahirət işlərindən başqa. İnsanın səbirli olması, təmkinli olması xeyirdir, ahirətdir. Onun ahirət işlərində əksinə insanın tələsməsi və hazırlığını görməsi, çünki bu cür hazırlıq olarsa, çalışma olarsa, ki inşallah müvəffəqiyyət olar. Və həmçinin insan düşünməsi, bax vaxt az, bax sən dəhşət həqiqətən. Necə də ömür gəlib keçir. 50 il, 40 il. Görün, az bir zamanda. Allah Teala hər birimizi xeyir müvəffəq eləsin. Xeyir mövsümlərinə yetişdirsin, namazına yetişdirsin. Amin. Yaşlı yaşda tarım olardır, sizin olsun onlardır.